Qədimdən bildiyimiz kimi ən məşhur sənətlərdən biri də toxuculuq sənətidir. Bu toxuculuğun içərisində ən çox yayılmış sənət xalçacılıq sənəti olub. Nənələrimiz yunan cəhrədən ip düzəldirlər, sonra onu boyayıb toxuculuqda istifadə edirlər. Azərbaycanda ən çox sevilən xalçalar Gəncə xalçalarıdır ki, bu xalçalar təmiz yun iplərdən düzəldilmişdir və keyfiyyətinə görə də Təbriz xalçalarından geri qalmadılar. Hələ də toxuculuq bugünə qədər davam etdirilir. Nənələrimizdən anılarımıza, onlardan da bizə keçirək yaşadılır. Anam da xalam da İndi də toxuculuq işləri ilə məşğul olaraq gözəl don, ətək, corablar, uşaq üçün papuçlar toxuyurlar. Gördüyünüz kimi, uşaq üçün bu papuçlar anamın əl işləridir. Və gördüyünüz kimi bu çantaları isə anam öz əlləri ilə toxumuşdur. Gördüyünüz kimi bu uşaq üçün, yəni uşağı bələyəndə istifadə edilən bu örtüyü də anam öz əlləri ilə toxuyub. Və gördüyünüz kimi bu gözəl donda xalamın əl işidir. Sonra xalam belə qəşəng çiçəklər falan toxuyub. Yəni xalam da çox sevir bu toxuma işlərini və bu da xalamın toxuduğu yubqadır. Mən də anamdan, xalamdan toxumağı öyrənməyə çalışıram. Və indi müasir bir dövr olduğuna görə ən çox bəzək üçün toxunma güllərdən, qızlar gəlinlər üçün əl çantalarından toxunaraq istifadə olunur. Toxuculuqdan çox danışmaq olar. Sadəcə sizlərə, mənə qulaq asan hər bir şəxslərə bu sənətləri davam etdirməyi və qoruyub saxlamağa çağırıram. The people of Azerbaijan have created a rich artistic heritage in its centuries old history, and a large part of it has been passed down from generation to generation. One such field of art is weaving.